Rus hərbiçiləri niyə məhz Ermənistanın Azərbaycanın Qazax rayonu ilə həmsərhəd Voskepar kəndinə yerləşdirilib? Son aylar sərhəd boy gərginlik müşahidə olunsa da, atışmalar Kəlbəcər, Laçın, Naxçıvan səmtində baş versə də, Rus hərbiçiləri heç bir gərginliyin olmadığı yerdə qərarlaşıb. Voskepar kəndi Azərbaycanın işğal altındakı aşağı Əskipara və eksklav olan yuxarı Əskipara kəndləri arasında yerləşir. Ermənistan bu ərazidəki 7 kəndi 1990-cı illərin əvvəlində işğal eliyib. Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmayılov hesab eliyir ki, hazırda Rusiya sərhədçilərinin Məns Voskepark kəndinə yerləşdirilməsi Qazaxın 7 kəndinin geri qaytarılması istiqamətində danışıqların baş tutacağını düşünməyə əsas verir. Rusiya sərhədçiləri də Azərbaycanın əsas ərazisi ilə Qazaxın həmin eksklav kəndləri arasında gedişgəlişin təhlükəsizliyini təmin etmək üçün ora yerləşdirilə bilər. Qazax istiqamətində Rusiya hərbiçilərinin yerləşməsi bu artıq perspektiv diplomatik danışıqlardan danışların baş tutacağından xəbər verir. Yəni ki, belə bir məsələlərdən başlayacağını xəbər verir. E, necə olacaq, nə vaxt başlayacaqdılar? E, bu Rusiyada seçkilərin qutaranından bu sonra olacaqdı, yoxda elə əvvəldən indi mi başlayacaqdı? Çünki Rusiyanın özündə də müəyyən bir gərginliklər hiss olunur, ki, siyasi gərginliklər var. Bu danışıqlar başlasaq e, aylarla çəkəcək çəkəcək biləcək bir danışıqlardır. Sadəcə bunu sürətləndirmək də olar, amma e, Rusiyanın belə ünsü marağı yoxdu ki bu işlər sürətlə keçsin. Nə qədər uzun çəkilsə, Rusiya hərbiçiləri orada qalsa, Rusiyanın maraqlarına daha çox uyğundu. Hətta Ermənistanın maraqlarına uyğundu. Qazaxın kəndlərindən başqa Naxtəvanın eksklav olan Kərki kəndi də Ermənistan tərəfindən işğal olunub. Ermənistanın da Azərbaycan ərazisində eksklav ərazisi var. Söhbət Gədəbəydəki başkənd qəsəbəsindən gedir. 44 günlük müharibə başa çatandan sonra bu ərazilərin dəyişdiriləcəyi haqqında söhbət getsə də, bu barədə nə Ermənistan, nə də Azərbaycan tərəfindən rəsmi açıqlama verilməyib. Amma bu gün avqustun 6-sında Ermənistan mediasına müsahibəsində baş nazir Paşinyanın tərəfdarı, vətəndaş müqaviləsi parlament fraksiyasının üzvü Vahiy Qalumyan ərazi mübadiləsini istisna etməyib. Qalumyan Azərbaycanla sərhəd Voskepark kəndinə Rusiya sərhədçilərinin yerləşdirilməsi barədə deyib ki, bu kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə razlaşma əsasında baş verir ki, ərazidə hər hansı münaqişə yaranarsa, onlar müdaxilə edə bilsinlər. Yerivandakı Qafqaz institutunun direktoru politoloq Aleksandr İskandaryan isə eksklav kəndlərinin geri qaytarılması üçün danışıqların başlanmasını indiki mərhələdə mümkün saymır. Ну вот, а то, что называется делимитация и демаркация, да. Эта лимитация, демаркация üçün Azərbaycanla Ermənistan arasında danışıq prosesi başlamalıdır. Hansı ərazilər, hansı formada, hansı qarşılıqlı düzəşdirlər? Bütün bunlar müzakirə olunmalıdır. Amma bunun heç biri baş vermir. Məs hansısa torpaqları qaytarmaq üçün ora rusiyalı sərhədçilər yerləşdirmək, bunun belə olduğunu düşünmürəm. Mən hələ ki danışıqların baş tutacağı mümkünlüyünü görmürəm. İndi baş verənlər real delimitasiya və demarkasiyanın baş tutacağı ilə uzlaşmır. Bunun üçün əvvəl normal münasibətlər formalaşmalıdır. Nime daddashenie realno, gde markatsiya ili delimitatsiya Bundan öncə Ermənistan müxalifəti Paşinyan hökumətini bir neçə dəfə Azərbaycanə aid anklavları qaytarmağa dair gizli öhdəlik götürməkdə günahlandırıb. Amma bu ilin iyun ayında Ermənistanın Azərbaycanla həmsərhəd Tavuş vilayətində seçki kampaniyasında çıxış edən zaman baş nazir Nikol Paşinyan anklav kəndlərindən də danışıb və 10 noyabr üçtərəfli bəyanatın imzalanması zamanı hakimiyyətin bu kəndləri Azərbaycanə qaytarmaq istədiyinə dair ittihiyaları radd edib.